Salam əziz şagirdlər, hər birinizi salamlayıram. Bu videoda 4-cü Səmfnamazov çalışmalar kitabından səhifə 113-də olan çalışmaları izah edəcəm. Səhifə 113-də düzbucaqlılara ayırmaqla fiqurun sahəsinin hesablanmasına aid çalışmalardır. Başlayaq çalışmaları həll etməyə. 1-ci çalışma: Fiqurun sahəsini onları təşkil edən düzbucaqlılara ayırmaqla hesablayın. Əvvəlcə baxaq birinci fiqura. Bu fiquru biz düzbucaqlara ayırmalıyıq. Baxın, buradan buranı birləşdirirəm. Burada bir dənə düzbucaqlı alınır, balaca düzbucaqlı. Buradan da buranı birləşdirirəm. Yenə bir dənə balaca düzbucaqlı alınır. İndi buranı birləşdirəndən sonra yuxarıda da bir dənə böyük düzbucaqlı alınır. Həmin düzbucaqlı ilə də göstərək. Baxın, bu da böyük düzbucaqlı. İndi bu düzbucaqların sahələrini tapaq. Əvvəlcə bu balaca düzbucaqlıya baxaq. Baxın, bunun eni də var, uzunluğu da var. Eni 2 santimetrdir, uzunluğu 3 santimetrdir. Sahəsini S1 ilə işarə edək. S1 bərabərdir 2 * 3, bu da bərabərdir 6 kvadrat santimetr. İndi ikinci balaca düzbucaqlıya baxaq. Bunun da sahəsini S2 ilə işarə edək. İndi baxırıq. Bu düzbucaqlının eni var 2 sm. Amma uzunluğunu bilmirik. Uzunluğunu necə tapacağıq? Baxın bu tərəf bunun qarşısında hansı tərəf dayanır? Baxın bura dayanır. Bura neçə santimetr idi? 3. Deməli bura da 3 sm olacaq. Eyni qayda ilə bax bunun qarşısındakı tərəf də bərabərdir. Bura da 3 smdir. İndi düzbucaqlının enini bildik, uzunluğunu bildik. Sahəni tapa bilərik n 2 sm, uzunluq 3 sm. 2-ni 3-ə vururuq, 6 kvadrat sm olur. Bunu da tapdıq. Qaldı üçüncü düzbucaqlı. Böyük düzbucaqlı. Bunun da sahəsini S3 ilə işarələyək. İndi S3-ü tapmaq üçün, yəni bu düzbucaqlının sahəsini tapmaq üçün, baxın, bu düzbucaqlının uzunluğu var 10 sm. İndi enini tapmalıyıq. Eni neçə smdir? Baxın, bura bütövlükdə 8 santimetrdir. Bu 8 santimetrin 3 santimetri balaca düzbucaqlanın tərəfidir. İndi 8-dən 3-ü çıxanda nəçə qalır? 5 qalır. Deməli 5-i də böyük düzbucaqlanın tərəfidir. İndi eni bildik, 5 santimetr, uzunluğu 10 santimetr. Sahəni tapmaq üçün 5-i vururuq ona. Bu da bərabərdir 50 kvadrat santimetr. İndi hər bir düzbucaqlanın sahəsini tapdıq. İndi də bunları topluyuruq. S1 + S2 + S3. Bu bərabərdir 6 + 6 + 50. Bunları da toplasaq 62 kvadrat santimetr eləyir. Birinci fiqurun sahəsi 62 kvadrat santimetrə bərabərdir. İndi baxaq ikinci fiqura. Bu fiquru da düzbucaqlılara ayırmalıyıq. Baxın, əvvəlcə buraдан buranı birləşdirim. Birləşdirəndə burada böyük bir düzbucaqlı alınır. Bu bir düzbucaqlı. Sonra burada bir düzbucaqlı alınır. Bu ikinci düzbucaqlı. Daha sonra buradan da buranı birləşdirsək, bu bir düzbucaqlı və yuxarıda da bir düzbucaqlı alınır. İndi bu düzbucaqlıların sahələrini tapaq. Ən başdan başlayaq, ən balaca düzbucaqlıdan. Baxın burada. Bunun sahəsini S1-lə işarə edək. Bu düzbucaqlının eni də var, uzunluğu da var. Uzunluğu 2 santimetrdir, eni isə 1 santimetrdir. Baxın, bu tərəfə 1 santimetr yazılıb. İndi sahəsini tapmaq üçün 1-i vururuq 2-yə. 1-i 2-yə vuranda 2 eləyir. 2 kvadrat santimetr. İndi bu düzbucaqlıya baxaq. Bu düzbucaqlı ilə baxın, eni verilib 2 santimetr. Bura 2-dir. İndi tapmalıyıq uzunluğu. Bəs bura neçədir? Buranı tapmaq üçün baxırıq. Burada bu hissə verilib. Başqa rəngdən göstərəm. Baxın, bu hissə bizə verilib, 2 sm. Qalır bura. Bura isə, baxın, buranın qarşı tərəfidir. İndi qarşı tərəflər bərabər olduğu üçün, deməli bura da 2-dir. 2-nin üzərinə 2 gəlirik, deməli bura bütövlükdə 4 sm-dir. İndi sahəsini tapaq. S2 = düzbucaqlanın eni 2 santimetrdir, uzunluğunu da tapdıq, 4 santimetrdir. 2-ni də 4-ə vuranda 8 kvadrat santimetr eləyir. İndi baxaq, bu balaca düzbucaqlıya. Bu düzbucaqlığın da eni də var, uzunluğu da var. Uzunluğu 3 santimetrdir, eni də 2 santimetrdir. Bunun da sahəsini S3 ilə işarə edək. 2-ni vururuq 3-ə, bu da bərabərdir 6 kvadrat santimetr. Qaldı bir də nə? Böyük düzbucaqlıq. Bu düzbucaqlanın baxın uzunluğu verilib bizə. 9 sm. Uzunluğu var. İndi enini tapmalıyıq. Eni necə tapaq? Baxırıq, baxın bu hissə 2 sm-dir. Bura da 1 sm-dir. Bura isə bütövlükdə 7 sm-dir. Onda baxın bura neçə qalır? 2-dən 1-i çıxırıq, yəni 3 çıxırıq. Qalır 4. Deməli, bu böyük düzbucaqların eni 4 santimetrdir. İndi sahəsini də S4 ilə işarə edək. Eni 4 santimetrdir, uzunluğu da 9 santimetrdir. 4-ü 9-a vururuq, 36 kvadrat santimetr eləyir. İndi tapdığımız sahələri toplayaq. S1 + S2 + S3 + S4 = 2 = 8^6 + 36. Toplasaq, 2-nin üzərinə 8 gələndə 10, üzərinə 6 gələndə 16, 16-nın üzərinə də 36 gələndə 52 eləyir. 52 kvadrat santimetr. Bu fiqurun sahəsi 52 kvadrat santimetrə bərabərdir. 3-cü fiqura baxaq. İndi bu şəkli düzbucaqlara ayıraq. Baxın, buradan buranı birləşdirirəm. Burda bir dənə düzbucaqlı alındı. Sonra buranı birləşdirirəm. Yenə burda bir dənə düzbucaqlı alındı və bir dənəsi qalır. Bu da buradır. 3 dənə düzbucaqlı aldıq. İndi bu düzbucaqlıların sahələrini tapaq. Buranı S1 ilə işarə edək. S1 bərabərdir. Baxın, bunun uzunluğu var 8 sm-dir. Eləcə də eni də var 8 sm-dir. Deməli bu kvadratdır bu sahəsini tapmaq üçün 8-i 8-ə vururuq. Bu da bərabərdir 64 kvadrat santimetr. İndi bu düzbucaqlının sahəsini tapaq. Bunun da sahəsini S ilə işarə edək. Bu düzbucaqlının uzunluğu 8 santimetrdir. Eni də 4 santimetrdir. Eni də var, uzunluğu da var. Sahəsini tapaq. 4 * 8, bu da bərabərdir 32 kvadrat santimetr. İndi 3-cü düzbucaqlıya baxırıq. Bunun da sahəsini S3 ilə işarə edək. Baxın, 3-cü düzbucaqlıda budur. Bu düzbucaqlının da uzunluğu 6-dır, eni də 4 santimetrdir. Sahəsini tapmaq üçün 4-ü vururuq 6-ya. 4 dəfə 6 24. 24 kvadrat santimetr. Fiqurun sahəsini tapmaq üçün isə tapdığımız sahələri topluyuruq. S1 + S2 + S3 tə bərabərdir 64 + 32 + 24. Tə bərabərdir. 64-ün üzərinə 32 gələndə 96 eləyir, üzərinə də 24 gələndə 120 eləyir. 120 kvadrat santimetr. Fiqurun sahəsi 120 kvadrat santimetrə bərabərdir. İkinci çalışma. Parket hər bağlamada 6 kvadrat metr olmaqla satılır. Şəkildəki döşəməyə neçə bağlama parket lazımdır? Bu gördüyünüz şəkil döşəmədir. Əvvəlcə biz bu döşəmənin sahəsini tapmalıyıq. Sahəsini də tapmaq üçün biz bunu düzbucaqlara ayırmalıyıq. Gəlin ayıraq. Baxın buradan buranı birləşdirirəm. Burada bir dənə kiçik düzbucaqlı alındı. Bir dənə də böyük düzbucaqlı alındı. İndi böyük düzbucaqlının sahəsini tapaq. Bu sahəsinə S ilə işarə edək. Böyük düzbucaqlanın eni verilib 6 metr, uzunluğu verilib 10 metr. Sahəsini tapmaq üçün 6-nı vururuq 10-a. 6-nı 10-a vuranda 60 eləyir. 60 kvadrat metr. Böyük düzbucaqlanın sahəsini tapdıq. İndi kiçiyinkini tapaq. Kiçik düzbucaqlanın uzunluğu verilib, amma enini bilmirik. Biz bilirik ki, düzbucaqlanın qarşı tərəfləri bərabərdir. Bel düzbucaqlıya baxsaq, baxın, onun qarşısındakı tərəf ona bərabərdir, 6-nın qarşısındakı tərəfdə 6-ya bərabərdir. Yəni bu tərəf 6 metrdir. Amma görürük ki, baxın, burada bu hissə 2 metrdir, bu hissə də 2 metrdir. Biz 6-dan bu ikilərin cəmini çıxsaq kiçik düzbucaqlının eni qalacaq. 6-dan 4 çıxırıq 2 qalır. Deməli, kiçik düzbucaqlının eni 2 metrdir. İndi uzunluğu 3 metr, eni 2 metr. Sahəni tapa bilərik. Bunun da sahəsini S1 ilə işarələyək. S1 = 2 * 3 bu da bərabərdir 6 kvadrat metr. Onda döşəmənin cəmi sahəsi nəçə olacaq? S1 + S2 bu da bərabərdir 60 üstə gəl, 6 bərabər olacaq 66 kvadrat metrə. İndi 66 kvadrat metr sahəsi olan döşəmə var. İndi biz tapmalıyıq ki, bu döşəməyə neçə bağlama parket lazımdır. Və eyni zamanda bilirik ki, bir bağlamada olan parketin sahəsi 6 kvadrat metrdir. İndi neçə bağlama parket lazım olduğunu tapmaq üçün Biz döşəmənin sahəsini, yəni 66 kvadrat metri böləcəyik parketin sahəsinə, yəni 6 kvadrat metrə. 66-nı da 6-ya böləndə 11 düşür. Deməli, döşəməyə 11 bağlama parket lazımdır. Cavab olur 11. 3-cü çalışma şəkildəki rənglənmiş fiqurların sahələri 38 kvadrat santimetr 53 kvadrat santimetrə bərabərdir. X-in qiymətini tapın. Yəni birinci fiqurun sahəsi 38 kvadrat santimetrdir, ikinci fiqurun sahəsi də 53 kvadrat santimetrə bərabərdir. Əvvəlcə birinci fiqura baxaq. Biz bilirik ki, bunun sahəsi 38 kvadrat santimetrə bərabərdir. İndi burada biz bu x-i tapmalıyıq. Əvvəlcə bu fiquru düzbucaqlara ayıraraq Buradan buranı birləşdirirəm. Burada 2 dənə düzbucaqlanır. Biri bu düzbucaqlı, biri isə bu düzbucaqlı. Bu böyük düzbucaqlının biz sahəsini tapa bilərik. Baxın, eni verilib 2 sm, uzunluğu verilib 9 sm. Bunun sahəsini S1 ilə işarə edək. S1 bərabərdir eni 2, uzunluğu 9. 2-ni 9-a vura biləndə 18 eləyir. 18 kvadrat sm. Biz də bilirik ki, bu fiqurun ümumi sahəsi 38 kvadrat santimetrə bərabərdir. Deməli biz ümumi fiqurun sahəsindən bu düzbucaqlının sahəsini çıxsaq, bu balaca düzbucaqlının sahəsi qalacaq. Gəlin çıxıq. 38-dən 18 çıxanda qalır 20. 20 kvadrat santimetr. Balaca düzbucaqlının sahəsi 20 kvadrat santimetrə bərabərdir. Bu düzbucaqlının da bir tərəfi xdir, digər tərəfini tapa bilərik. Baxın, bura ümumilikdə 7 santimetrdir və biz bilirik ki, düzbucaqlının qarşı tərəfləri bərabərdir. Onda deyə bilərik ki, baxın, böyük düzbucaqlıdan. Bu düzbucaqlının eni 2 santimetrsə, bax bunun qarşı tərəfdə 2 olacaq. İndi cəmi 7-dir, bura 2-dirsə, bu balaca hissəyə, yəni bu hissəyə nə qalır? 7-dən 2 çıxırıq 5 qalır. Deməli bu düzbucaqlının uzunluğu 5 santimetrdir, eni x santimetrdir. Sahəsini tapmaq üçün 5i vurarıq x-ə. Və biz sahəni bilirik. Sahə 20-yə bərabərdir. X-i də tapmaq üçün 20-ni bölürük 5-ə. 20-ni də 5-ə böləndə x bərabər olacaq 4 santimetr. Deməli bu düzbucaqlının eni 4 santimetrdir. Yəni x 4-ə bərabərdir. İndi baxaq ikinci fiqura. İkinci fiqurun ümumi sahəsi nə qədərdir? 53 kvadrat santimetrdir. İndi biz burdan x-i tapmalıyıq yenə. Bu fiquru düzbucaqlılar ayırıq. Buranı birləşdirdim. Burada bir düzbucaqlı alındı. Və burada da bir düzbucaqlı alındı. Əvvəlcə baxın bu düzbucaqlıya baxırıq. Bu düzbucaqlının sahəsini tapaq. Onun sahəsini S1 ilə işarə edək. S1 bərabərdir bu düzbucaqlının uzunluğu 7 santimetrdir, eni də 5 santimetrdir. Sahəsini tapmaq üçün 7-ni vururuq 5-ə. 7 dəfə 5 35. 35 kvadrat santimetr. İndi biz fiqurun ümumi sahəsindən, yəni 53-dən bu tapdığımız sahəni çıxsaq 35-i çıxsaq. Neçə qalır? 50-dən 35 çıxanda 18 qalır. 18 kvadrat santimetr. Bu 18 kvadrat santimetr, baxın, bu düzbucaqlının sahəsidir. Bu düzbucaqlının eni x-dir. İndi uzunluğunu tapaq. Bura ümumi 14 santimetrdir. Amma bu hissəni biz bilirik. Bu hissə 5 santimetrdir. Bura 5 santimetrdirsə Onda buruya neçə qalır? 14-dən 5 çıxırıq, qalır 9-u. Deməli, bu düzbucaqlının uzunluğu 9 santimetrdir. Uzunluğu 9, eni x. Onda sahəni necə taparıq? S eşittir 9-u vurara x-ə. İndi sahəni də biz bilirik. 18-dir. 18 bərabərdir 9 vurulsun x. X-i də tapsaq 18-i bölürük 9-a x də bərabər olacaq 2 santimetrə. Deməli, bu düzbucaqlının eni 2 santimetrdir. x-i tapmış olduq. Bu da oldu səhifə 113-ün izahı. Növbəti videolarda görüşənədək, hələlik.